Azərbaycan ordusunun 4 hərbçisi faciəvi şəkildə həlak olub. Laçın rayonu ərazisində kükürt qazlı termal sularda çimərkən ilkin ehtimala görə zəhərlənən Azərbaycan ordusunun hərbi qulluqçuları Kapitan Emnalıyev Asif Qəhrəmanoğlu, Gizir Cəbrayılov Fərid Familoğlu, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları Çavuş Səmədov Tural Maşallah oğlu və Çavuş Şahmarlı Emin Oktay oğlunun meyitləri aşkar edilib. Müdafiə Nazirliyinin rəhbərliyi vəfat edən hərbi qulluqçularımızın ailələrinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir. Allah rəhmət eləsin.